100% qız öyrədir onu. Evi satdırsın, gedib ayrı yerdə yaşasınlar. Bu məsələni özün səssizcə həll elə. Necə yəni kişi kimi davran? Boşanacaqsan. Sən məni bu evdən qovsan da mən ayrılmayacam bahardan. Sən ata olmaq istəyirsən ya yox? Əlbəttə istəyirəm, amma öz uşağımın atası olmaq istəyirəm. Get, nə deyəmsən? Qapı açıqdır. Elə bilirsən getmərəm? Murad! Murad, hara gedirsən? O gecə serialı bu axşam saat 19:30-da.